Azərbaycanlı gənclər su problemlərinin texnoloji həllini tapıb. Texniki Universitetin 6 bacarıqlı tələbəsi iddia edir ki, onların hazırladığı qurğu vasitəsilə dəniz suyunu çox asanlıqla şirin suya çevirmək olar. Bu iş necə mümkün olacaq sualına cavabı süjet izləyəri tapabacaq. Layihənin mahiyyəti günəş enerjisi vasitəsilə minerallaşmamış suyun alınmasıdır. Bu zaman sadəcə günəş enerjisi və iki çən tələb olunur. Çünki günəş şüaları lazer şəklində çənlərdən birinə yönəldilir, nəticədə isə dəniz suyu yüksək təzyiqin təsirindən buxarlanır və digər çənə ötürülür. Beləliklə, çəndə minerallaşmamış içməli su yaranır. Qurğumuzun iş prinsipi olaraq iki bak yerləşdirilir, bir bak çöldə, bir bak isə dənizdə. Dəniz suyu yığılır birinci baka, günəş konsentratoru həmin bakı qızdırır və suyun qaynama temperaturundan yuxarı temperaturlarda artıq orada buxarlanma prosesi baş verir. Buxarlar xüsusi turbalar vasitəsilə ikinci baka keçir. İkinci baka keçdikdə isə orada buxarlanma olaraq duz sudan ayrılır. Minerallaşmamış sadəcə təbii suya çevrilir. Bundan başqa su buxar formasında çənlər arasındakı borularla 3 kilometrə yaxın məsafəni gedə bilir. Yəni baklar arasında o uzun məsafə ola bilir, bu vəzifə problem yaratmır. Birinci bakdan su buxarlanır, yenə gedir ikinci bakda içməli su olaraq yığılır. Gələcək zamanda məsələn bura biz üçüncü bak əlavə edə bilərik. Niyə görə? Dəniz suyunun üstündə neft olduğu üçün məsələn nefti buradan ayırmaqla, yəni nefti ayırırıq, sadəcə su olur. Layihədə əlavə olaraq süni intellekt əsaslı alqoritm də yer alır. Onun vasitəsilə isə suyun dərəcəsi, duz tərkibi və minerallığı müəyyən edilir. 3 temperatur uyğunu var. İsti, daha isti olduqda 100 dərəcədən yuxarı olduqda su qaynayır bildiyimiz kimi. Onda olur belə qızma günəş olur. Orta olduqda normal işarə 36-37 dərəcədə normal. Amma uca 20-25 dərəcə olduqda bizdə uca ay smiley gəlir. Bu yəni bu o deməkdir soyuqdur, artıq sistem işləmir. Layihənin həyata keçirilməsi üçün ən az 50 kvadrat metrlik sahil ərazisi lazımdır. Aynur Etibar qızı, Rahil Bəhluzadə, ATV xəbər.